Mingəçevir şəhər icra hakimiyyətində istehsal və xidmət sahələri üzrə sektor müdiri Pir Məmmədov İlqar Zakiroğlu və ruhi əsəb dispanserində qeydiyyatda olan şəxslə əlbir olaraq icra başçısı İlham İsmailov alladıb. Belə bir məlumatı Dünyanın Səsi Az saytı paylaşıb, məlumatda qeyd olunur ki, həmin şəxslər Mingəçevir şəhər çimərliyində şov düzəldərək Facebook sosial şəbəkəsində paylaşıblar ki, güya çimərlikdən istifadə əhaliyə pulsuzdur. Eyni zamanda həmin video çarxı Mingəçevir şəhər icra hakimiyyətinin rəsmi Facebook səhifəsində paylaşıblar. Yəni İlqar Pir Məmmədov Mingəçevir şəhəri yaşıllaşdırma və sanitar təmizlik idarəsinin sıravi işçisi olan Teymur Hümbətov adlı şəxsin iş vaxtı olmasına baxmayaraq çimərlikdə çəkiliş aparmasına, orada şov düzəldib İlham İsmailova təqdim etməsinə vasitəçi rol oynamışdı. Nəticədə İlham İsmailov eyni zamanda ölkə rəhbərliyi alladılmışdı. İlham İsmailov, biz məlumatı çəkdik və paylaşdıq. Qaldı sizin bu iki şəxsi cəzalandırmağınız. Yox, əgər bu iki şəxs cəzalanmasa, aydın olacaq ki, aldanılmağı və ölkə başçısını aldatmağı sizin göstərişiniz əsasında ediblər deyə məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hepimizin Xudan adı çəkilmişdi o sosial şəbəkədə, amma ona baxmayaraq biz digər nöqtədən də sorğu eləməyə gəlmişik ki, burada vətəndaşlardan pul tələb olunurmu? Bundan öncə biz vətəndaşlara müraciət elədik ki, onlardan pul olunmu? İndi onlar öz fikirlərini deyib. Biz sizdən soruşuruq, siz burada içəri girən, göldən istifadə eləmək üçün, çimərlikdən istifadə eləmək üçün vətəndaşlardan pul tələb edirsiniz. Xeyr, bizim ehtiyacımız yoxdur vətəndaşlardan o pulu tələb eləmək. Çünki təmiz hamıdan ötürü yaranır. Bu yay fəslidir, istirahat eləmək ötürü, cəmaat sərinləmək ötürü yer axtarır. Biz də bizim xidmətdən istifadə eləməyik. Dənizdən istifadə edən insanlarda heç kimdən pul tələb olunmur. O tələb eləmək bilirsiniz ki, qadağandır. Polis şöbəsi də ona nəzarət edir. Bizə də zənglər olacaq. Biz sizdən şikayət daxil, təmiz saxlayın. Təmiz saxlayın. Bir saxdan bizim hər bir qulluq eləyin. Ancaq o içəri girib dənizdən, göldən, çimərli kimi istifadə eləmək istəyən vətəndaşdan pul tələb eləmək qadağandır. Onu sizə tələb eləmirik, yenə də eləmirik. Yenə də xəbərdarlıq elədik, bax, indi onu yenə də sosial şəbəkədə paylaşacağıq. İndi hər şey təmiz yüksək səviyyədədir. Təmizlikdə göz qabağındadır. Bir də xidmətimizdə gözlər var. Təhlükəsizliyində biz göstərə bilərsiniz zəhmət olmasa. Biz oradan işarələr asmışıq ki, oradan o tərəfə keçmək qadağandır. Və bizim bizdən işləyən əməkdaşlar da suyun ortasında durur, suyun içində ki, oradan keçəni xəbərdarlıq eləsin. Yəni biz bütün xidmətləri burada həm xalqımıza... Fövqəladə hallar əməkdaşları ümumiyyətlə nəzarət eləyir. Tez-tez gəlirlər, həm katerlə gəlirlər, həm maşın şəklində gəlirlər, polis əməkdaşlarımız da, yəni su polisləri də gəlirlər, nəzarət edirlər. Bizdən soruşurlar ki, hər şey qaydasındadır. Yəni, müştərilərin, vətəndaşların heç bir narahatlığı yoxdur ki, polis əməkdaşlarımızda. Yəni, küləkli havada xəbərdarlıq olunur ümumiyyətlə? Küləkli havada heç bir insan, yəni bizim xidmətdən istifadə edən, eləməyən insan heç kimi biz suya buraxmırıq ki, onun təhlükəsizliyini biz qorumalıyıq. Çünki bizim vətəndaşlarımız oldu. Çox sağ olun müsahibəniz üçün, təşəkkür edirəm. Tamam. 15 maaşı verirmiş. Bir de çınmaya yerik denize. Dediler pulsuz da kal. Gidelim. 15 maaşı verirmiş. Pulsuz yanı keçmiyor mu ha? Ne hiç onda faydak kala. Maşallah. Dava edelim.